Bundan sonra sahibkarlar banklardan kredit götürərkən get-gələ düşməyəcəklər. İş adamlarının maliyyə məmələrinə çıxışı asanlaşacaq. Sahibkarlara manatla kredit yeni qaydalara əsasən veriləcək. Bu, Azərbaycanda yaradılan kreditlərə zəmanət fondu sayəsində mümkün olacaq. Azərbaycanda sahibkar kredit alarkən onlara dövlət dəstək olacaq. Yəni, yeni yaradılan kredit zəmanət fondunun təminatı əsasında banklar iş adamlarına kredit verəcək. Zəmanət yalnız qeyri-neft sektorunda olan sahibkarların öhdəlikləri üzrə veriləcək. Zəmanətin verilməsi üçün kreditin minimum məbləği 30 mindən, müddəti isə 7 ildən çox olmalıdır. Çox rahat bir proses qurulmuşdur. Faktiki olaraq sahibkar müvəkkil banka müraciət edir. Ondan sonra müvəkkil bank əldə edilmiş sənədlərin əsasında təhlillər aparır və özü sonra kredit zəmanət fonduna müraciət edir. Kredit zəmanət fondu əgər kredit zəmanətin məbləği 200 mindən aşağıdırsa, onda 3 iş günü ərzində qərar qəbul edir. 200 mindən yuxarıdırsa, 10 iş günü ərzində qərar qəbul edir. Kredit zəmanət fondu sahibkarlar tərəfindən manatla alınan kreditlərə hesablanmış faizlərə görə də subsidiya verəcək. Subsidiya verilməsi prosesi ondan ibarətdir ki, kreditin faizi minimum olaraq, maksimum olaraq, 20%-dən çox olmamalıdır. Bunun 20%-dən sahibkar tərəfindən minimum 6% bəndi ödəməlidir və indi müddətə baxsa, kreditin müddəti 3 ildən az olsa, dövlət tərəfindən, yəni kredit zəmanət fondu tərəfindən 8% həcmində subsidiya veriləcək, 3 il müddətindən artıq olan kreditlərə isə 10% müddətinə subsidiya veriləcək. Mütəxəssislər bildirir ki, yeni qanun ölkədə xırda və orta sahibkarların kreditə çıxış imkanlarını artıracaq. Əgər əvvəllər iş adamlarına kreditlər veriləndə ciddi girov təminatı tələb olunurdusa, indi bu təminatı dövlət verəcək. Sahibkar hər hansı bir layihəyə reallaşdırmaq istəyirsə, onu 25%-nə sahibkarın ən azı özü investisiya eləmiş olacaq. Yerdə qalan 75% həcmində dövlətin təminat verdiyi bank tərəfindən kredit cəlb edə biləcək. Faiz hədlərini aşağı endirmənin də bir variantı tapılıb ki, burada nəzərdə tutulur ki, bu təminatlı kreditlər verilibsə sahibkara, deməli bu sahibkar kifayət qədər iş görə biləcək, dəyər yarada biləcək bir sahibkardır. Çünki orada risk əsaslı yanaşma var. Bütün o sahibkarların riskləri ciddi şəkildə təhlil olunaraq veriləcək bu vəsaitlər sahibkara. Həmin təminatlı kreditlər üzrə əlavə olaraq da faizinin bir hissəsi dövlət tərəfindən ödənilməklə həmin projenin sərmayəsinin aşağı salınmasına nail olunacaq. Həmin vəsaitləri sahibkar banka ödəyə bilmədiyi təqdirdə bank fonda müraciət edərək ödəniş qabiliyyətini itirmiş sahibkarın kreditini dövlətdən alacaq. Zümrüd İbrahimov, Azər Bayramov, Lider TV.